Salam, şirki mətbəxinin izləyiciləri. Bu gün sizlərə yenidən, uzun bir aradan sonra yenidən görüşürük. Bu gün sizlərə Türk mətbəxinin, ə, yəni olmaz olmazlarının olan yapraq sarmasını təqdim edəcəm. Yapraq sarmasının tərkibində ət yox, düyü olur Türklərdə və onlar içərisinə limon suyu və üzərinə də limonla bəzədilmiş halda süfrəyə verilirlər. Mən bizdə limon olmadığı üçün tutma köklərdən qoydum. Yəni üzərinin bəzədilməsi sizə qalıbdı. Artıq bunun hazırlanmasına keçək, başlayaq. Başlayaq bu dolmanın içini hazırlamağa. Bunun üçün mən az başlayıram elə məğa. Ki ola bilərsə bir dandan damaq tadına uyğun olmayanlar olarsa yeya bilməsə də az bir miqdar edirəm. Siz də belə deyim yarım stəcan duruyaq. Mütləq şəkildə. Bu ətsizdir. Biz də quyruq elənsə bunlarda elənmir deyə duruyaq əlavə ediriklər. Bir baş soğan, bir də yarım, Mən biraz belə orta, biraz orta boy soğan, bir də yarım belə doğramışam xırdax-xırdaq. Yəni bir dəstənin 1/3 hissəsi petruşkadır. Cəfər bizim dildə də. Bir xörək qaşığı tomat, bir çay qaşığı yarım quru nanə bir çay qaşığına yaxın duz, onu da töküb miqdarına baxandan sonra da artıra bilərsiniz. Yarım çay qaşığı dar isteol, yarım çay qaşığı da qırmızı pul bibər o isteoldan. Yəni əlavə edəcəksiniz. Elə bir də bir stəcan yağın yumru duyun. Yox, islaxda saxlamışam. Yarım saat və yaxud da 40 dəqiqə də saxlaya bilərsiniz başlayaq hazırlanmasına. Əvvəlcə tavanı qoyuruq qızmağa, o göstərdiyim Yarım stəcanlıq duro yağ bura əlavə eləyərək, soğan da töküb həmin yarda biraz qızılı rəngli çamışım qovururuq, çox yox. Sonra bura 1 xörək qaşığı pomidoru əlavə eləyərək, biraz da bununla qovururuq. Çox da ötürməyin qovuranda. Sonra üzərinə islaqda qoyub süzdiyim düyüləri tökürəm üyüləri də qovurmaqda məqsəd budur ki, öz-öz də bir sor tuş poğlarında da nişastasını tamamilə itirsin deyə bir-birinə yapışmasın və üzərinə də ədviyatları da töküb əlavə edib qarışdırırıq. Qovurup biraz da bunlarla Mən əvvəlcə stadiyada məsələn soğanla qovrulanda bir diş sarımsaq da əlavə edirlər. Mən eləmədim amma öz istəyərsəlsə burada bir diş sarımsaq da yəni çörkdən çəşiriyib əlavə eləy bilərsiniz. Yəni də baxın damaqda da olsa uyğun olsun deyə. Bunları biraz qovrulandan sonra da üzərinə doğradığım, xırda doğradığım pətruşkaları da əlavə edəcəm. bir az duz da tökəcəm.Duz və yağ mən göstərdiyim kimi bir çay qaşığına yaxın idi. O da az olarsa əlavə edəyarsınız dedim. Hə özüm də əlavə elədim çünki az gəlmişdi biraz. Bundan sonra pətruşkaları da əlavə edib qarışdırıb biraz. Və üzərinə bir stəkan da su töküb qarışdırıb qoyuram dam almağa. 10 dəqiqə zəif qovda ağzı qapalı şəkildə dam alır. Və artıq bu durdamalandan sonra su içəşir. Tamamilə biraz qarışdırırıq ki, bir-birinə yapışqlığı itsin, dənə-dənə qalsın. Un da yapışmayacaq, çünki biz qovruq nişastasını öldürmüşük. Və qoyroq kənarda soymağa. Soyandıqdan sonra həmin qabdan mən boş qaba tökdüm kənarda, çünki qabın içərisində yağ çox idi qayf olmasın deyə həmen qabağa bükməyə başlayacam. Türk məsbəxində bilirsiniz ki, dolmalar uzunsov bükülür. Biz də bu orijinallığı itirməmək şərtiylə uzunsov büçdürük. Uzunsov bükmək üçün də daha çox tənəklərin böyük yarpaqlı olması daha çox məqsədə uyğundur. Çünki kişiş yarpaqlı olanda yaxşı büçməq olmur. Yəni biraz balaca alınır və belə şəkildə bir ə, yarım qaşığı kimi qoyub, amma onda deyim ki, çox dolma tənə ayparaq bu çox az içərisinə qoyulur deyə, nazik bükülməsindən də dolayı. Belə bir bücürük biqat, sonra çanallardan da qatdırıq və bu şəkildə də tamamilə bükmüş oluruq. Aradaca barmaq qalınlığında bu darlıqda olması daha yaxşıdır. Yenə bu qaydə ilə də bükürük. Yəni daha yeşil olsa, dediyim kimi, tənəklər daha yaxşı olar. Çünki siz öz də bilirsiniz, sus tükləri daha çox böyük yarpaqlıdır, bükürlər. Balaca yarpaqlar bizim tərzdə bükülən balaca dolma olaraq yaxşı yarayır. Yəni üzərinə də belə yığıb, duyu, düzəndən sonra bir sıra, üstündən də bir sıra getdim ortaba. Bu qədər əmələ gəldi. Mən az bir miqdarla eləmişəm. Siz artır da bilərsiniz və yaxud da mənəcə qədər az edin. Bu stəkan da suyu yenə də töküb ağzını örtüb 10 dəqiqə qoyuram qaynamağa. Cəyib qopdu. Altıq hazırdır, baxdınız göz kimi. Üzəri də tünd olması da havayla təmas ələşıb qurumağa başladığı zaman olur. Bu qədər.